Mən Məhsimli Füzuli Qafqazoğlu Gənclərin İnkişaf və Kariyer Mərkəzində gənc könüllüyəm. Qadımqala kəndində yaşayıram. Mən özüm kənd təsərrüfatından məşğulam. Pomidor əkirik, xiyar əkirik. Fərqli vaxtlarda olur bunlar, çox vaxtı. Əsasən qış aylarında pomidor əkirik, bir də payız əkinçiliyi də olur. İndi hal-hazırda pomidor əkinlə məşğuluq, pomidor əkmişik. Bir ay olar ki, əkmişik. Kəndirləmə vaxtındadır hələ ki pomidor. Kəndirləmişik. Mayalanma vaxtıdır. Mayalanması olacaqdır. Bir də bunun qış əkinçiliyi var, qış vaxtı var. Pomidorun qış əkimi var. Orada daha çox əziyyət ən çox istixananı qızdırmaqla çətin əsas o elə orasıdır. Gecələr oyaq qalırıq, əziyyət çəkirik pomidora soyuq olmasın deyə. Divini əkirik, yumşaldırıq, suyunu veririk, dərman veririk. Yaxşı uzun qalxsın deyə, kəndirə yaxşı boyatıb qalxsın deyə onu doluyuruq, qulluq edirik. Yarpaqları qırlası olur, qırırıq yarpaqlarını. Qulluq eləməsək, elə bir ki, yaxşı nəticə verməz.